Azərbaycanda pensiyaçıların 54 faizi artıq 12 ildən çoxdur ki, pensiya alır. Həmin vətəndaşların topladıkları sığorta kapitalı artıq bitib. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bildirib. Pensiya siyasəti və Fərdi Üçolta Nəzarət şöbəsinin müdiri Elnur Abbasov deyib. Onun sözlərinə görə Azərbaycanda gözlənən ömür uzunluğu 77 il, pensiyaya çıxma yaşı isə 65-dir. Arada 12 il fərq var. Bu gün Azərbaycanda 1 milyon 232 min pensiyacı var. Biz vətəndaşın topladığı sığorta haqqını ona 12 il ərzində ödəməyi planlaşdırırıq. Əgər vətəndaş pensiyaya çıxdıqdan sonra 12 ildən çox yaşayırsa, onun pensiyasını kəsmirik. Məsələn, 90 yaşa çatan insanlar var ki, onlar pensiya almağa davam edirlər. Bu insanların topladıkları pensiya kapitalı artıq çoxdan bitib. Bu gün biz onların ödənişlərini Dövlət Sosial Müdafiə Fondunun vəsaitləri hesabına davam etdiririk, deyə bildirilib.